Və yəni bu əməliyyatı ki Səddamla birlikdə xalq mücahidləri İrana qarşı savaş aparır ki o əməliyyatların bir çoxunda çoxlu sipah və çoxlu könüllülər hətta ordudan da həlak olanlar oldu. Bu Xümeyni ciddi şəkildə hiddətləndirir və əmr verir ki nə qədər bunların tərəfdarları ki zindandadılar hamısı edam olunsun. Siz təsəvvür eləyin. Ayətullah Müntəziri minlərlə adamın edam hökmünü verən Xomeyniyə heç olmasa edam ediləcəklər arasında olan Bakirə qızları buraxmasını xahiş edib. Xomeyni isə cavabında əvvəl o Bakirə qızları zorlayın, sonra da edam edin ki, şəriətə uyğun olsun. Bu sözləri SMTV-nin rəhbəri, jurnalist Cavad İsmail Bəyli Kanal 13-ə müsahibəsi zamanı hazırda İranın prezidenti olan 33 il əvvəl prokurorun mavini olan rəisinin cinayətlərindən danışarkən deyib. BMT-nin hesabatlarında yer almış Xomeyninin əmri rəisinin icraatı ilə 3 gündə 4000-dən çox insanın edam edilməsi haqqında müthiş faktlar Cavad İsmail Bəylinin geniş müsahibəsini sizə təqdim edirik. Kanal 13 seyircilərini salamlayıram. İran tarixi ilə 1367-ci il cinayətlərindən söhbət gedir. Evin zindanında nələr baş verdi, mən buna toxunmaq istəyirəm. Ki o zaman İran indiki Cumhurbaşqanı İbrahim Rəisinin də əsas rolu olub. Deməli, Şah hakimiyyəti yıxıldıqdan sonra, Xümeyni hakimiyyətə gəldikdən sonra, ki bir çox partiyalar fəaliyyət göstərirdi, ona görə ki, birgə Şahın əleyhinə qiyam etdilər. Onlardan biri də xalq mücahidləri idi, İranda mücahidini xəlq deyirlər. Və onunla bərabər müəyyən sol düşüncəli partiyalar var idi, o cümlədən fədailər ki, sonra bunlar ayrıldılar, iki şaxıya bölündülər, əksəriyyət və əqəliyyət. Ki xalq mücahidləri ilə əqəliyyət əsasən Xümeyni ilə düzəlişməyəndən sonra, yəni hakimiyyəti bölə bilməyəndən sonra aralarında ciddi ixtilaflar yarandı və silahlı mübarizələr başladı. Bir-birlərini qətl etməyə başladılar, bombalar qoymağa başladılar. Və nəhayət ki, daha sonra xalq mücahidlərinin əksəriyyəti həbs olundu. On millərlə insanlar, əlbəttə əqəliyyətlə həmçinin, hətta o rahi kargəri deyirlər, Hizb-i Komünist filan, Komünist Partiyası, bunların hamısı həbs edildi və evin zindanı, müxtəlif zindanlarda bunları şəhərlərdə yerləşdirdilər. O qaçıb canlarını qurtaranlar getdi, İraqa sığındı. O zaman İran-İraq arasında müharibə idi. Təxminən bilirsiniz ki, 8 il müddətində bu müharibə davam elədi. Xalq mücahidləri orada qərargah hərbi bazalar yaratdılar və Səddam qoşunu ilə birlikdə hücum etdilər İrana. Hətta hücumların birində mən də var idim. Çünki mən özüm şəxsən o zaman əskər kimi o müharibəyə aparmışdılar. Müharibənin o qızğın nöqtələrində idim, qaynar nöqtələrində, yəni ön cəbhədə olan adamlardan biri idim, əskərlərdən biri idim. Ona görə ki, xalq mücahidlərinin o əməliyyatlarını, Çelçıraq və Mersad əməliyyatları keçirdilər ki, onun birində mən var idim. Hətta bizim qərargaha hücum etdilər və nə qədər insan qətl etdilər. Yəni, əlbəttə, biz vəzifə olaraq əskərlərə dəymədilər, amma o adamlar ki, dərəcəsi var idi və yaxud sipahidilər, yəni könüllülər, onları öldürürdülər. Ki, gözümün qabağında çox böyük əksəriyyət insanları da qətl etdilər. Bu, ayrı bir istoriyadır. Və yəni bu əməliyyatı ki, Səddamla birlikdə xalq mücahidləri İrana qarşı savaş aparır ki, o əməliyyatların bir çoxunda çoxlu sipah və çoxlu könüllülər, hətta ordudan da həlak olanlar oldu. Bu, Xümeyni ciddi şəkildə hiddətləndirir və əmr verir ki, nə qədər bunların tərəfdarları ki, zindandadılar, hamısı edam olunsun. Siz təsəvvür eləyin. Ona görə də Xümeyni ümumiyyətlə xarakteri olaraq qan tökən, qan içən, savaş tərəfində olan bir adamdır. Hətta mən onun bir ayəsini də, yəni daha doğrusu çıxışını da ki, ayəyə xitab eləyir və hücum eləyir ki, İrandakı bütün o ordu və yaxud hətta adi millətlərə ki, siz niyə Quranda ayələrin yalnız o tərəflər ki, daha çox sülh ayələrdə onları oxuyursunuz. Siz daha çox
qətillə bağlı olan, ölümə dəvət edən ayələri təbliğ etməlisiniz. Bunun bu formada təxminən bir dəqiq mən onu tərcümə edib SMTV-də yaymışam. Ona görə də təbii ki, bu qəddar qan içən bir şəxs olaraq əmr verir ki, bütün nə qədər xalq mücahidləri var, bunların hamısını edam edin. O zaman bunu gələcəkdə əvəz edəcək yerində olacaq Hüseyn Əli Müntəziri idi. Hüseyn Əli Müntəziri bu xəbəri duyandan sonra, əlbəttə Xümeyni oğlunun vasitəsi ilə bunu aparır prokurorluğa və digər məhkəmə sistemlərinə verir ki, bu icra olunmalıdır. Müntəziri bunu biləndən sonra gəlir Xümeyni ilə danışır ki, siz nə iş görürsünüz? Siz əgər bu işi görsəz, bu icra olunsa, siz tarixdə canı bir insan kimi yad eləyəcəklər sizi və bu formada tarixdə qalacaqsınız. Deyir, dəxli yoxdur, edam. Əmr vermişəm, hamısı edam olunmalıdır. Və bu edamlarda kimlər iştirak edir? Mən adlarını oxumaq istəyirəm. O zamanın hakimi şəri, yəni 1367-ci il, 33 il bundan qabağın olaydı. Ki, hakimi şəri Hüseyn Əli Nəyiri, prokuror Murtaza İşraqi, bu iki nəfər Xamənəyinin yaxın dostudur, həyat yoldaşının, bağışlayın, qohumudur, həyat yoldaşının qohumlarıdır. Prokuror Muavini İbrahim Rəisi, yəni bu Murtaza İşraqinin Muavini və İttilat İdarəsinin evin zindanındakı nümayəndəsi Mustafa Pur Məhəmmədi. Bu, dörd nəfərin bir heyət ki, yaranıb bu qətilləri həyata keçirə, edamları həyata keçirə, Müntəziri gedir bunları tapır və gəlir bunlardan söhbət edir. O söhbəti nə vaxtsa yazıblar, səsi var, sonra Müntəzirin oğlu bunu yaydı. Bu olay haradasa bir neçə il, iki üçül bundan qabağın olaydı. Ona qədər bilinirdi, amma fakt yox idi ki, bu hansı formada əmr verib Xümeyni qətil am olsun, yəni insanları edam etsinlər. Gəlir bunlardan bir cələsə qurur və bunlara deyir ki, heç olmasa siz bir iş görün ki, Xümeyni bu fikirdən biz döndərə bilək. Buradakı insanlar 1 deyil, 2 deyil, 5 deyil. Yəni bunları, bu bizim İranın vətəndaşlarıdır, bunları biz edam aparırıq. Hamısı da ziyalılar, müəllimlər və öyrəncilər. Onların içində elə adamları var idi, məsələn, həman gün zindan vaxtı qutarıb evinə gedəcəkdi. Və yaxud ondan, məsələn, bir neçə gün sonra bunlar evlərinə qayıdacaqdılar. Bu formada deyir ki, dəxli yoxdur. Bir nəfər də qalmamalıdır, hamısı edam olunmalıdır. Bu əmri Xümeyni verir. Sonra müntəziri, bu heyətlə müntəziri danışanda, rəisi çıxır qabağa, rəisi deyir ki, yox. Əmri verib Xümeyni və bu əmr icra olunmalıdır. O, savadsızın biridir, sadəcə yaxşı əskərdir, belə desək, buyruq quludur. Şey tapışır, qutardı. Onu əməl eləyincə əl çəkən deyil. Bu formada bir insandır. Və bu gəlir, deyir ki, yox, əmr veribsə, o zaman bunu biz icra edəcəyik. Rəis ona görə adı çoxallanır. Çünki rəisi o dörd nəfərin içində əsas, yəni bu məsələyə təkid edənlərdəndir. Əlbəttə, oradakı adını çəkdim Mustafa Pur Məhəmmədi ki, Əhməd Nicad zamanında Daxili İşlər Naziri də olub, parlamentin üzvü, çox vəzifələr var, indi də elə böyük vəzifədədir. Ondan yaxınlarda sual verdilər ki, əgər indiki şəraitlə sizə əmr verilsəydi, yenə də bu qətilləri həyata keçirər, deyirdi bəli. Yəni, təsdiq elədi ki, yenə də mən bu işi görərəm və biz bundan peşman deyilik. Bunun videosu var, Pur Məhəmmədi danışır. Kanal 13 seyircilərinin diqqətinə mən çatdırmaq istəyirəm ki, bu məsələyə çox diqqət edin. Ayətullah Müntəziri, Hüseyn Əli Müntəziri görür ki, heyyətdən də bir nəticə almadı. O, bir qədər liberal bir ruhanı olub və vicdanlı ruhanı, həqiqətən, yəni bunu demək lazımdır. Özü də milliyyətcə Farsdır, İsfahanlıdır, Nəcəf Abad, ona görə Nəcəf Abad o ləqəbi də var. Gəlir təkrar Xümeyni yanına ki, Qurandan ayələr gətirir Xümeyniyə ki, orada bakirəli qızlar var və bu qızları heç olmasa edam siyasindən çıxartmaq lazımdır. Xümeyni deyir ki, pastarlar onlara təcavüz etməlidir, əlbəttə o təcavüz işlətmir. Yəni, cinsi əlaqə saxlamalıdır, təcavüzdür, dadır. Bakirəliyin götürdükdən sonra aparıb bunları edam etmək olar və bu da olur şəri, Xümeyninin cavabıdır. Siz, yəni, təsəvvür eləyin,
bir insan, savadsız bir insan, heç dini savadlı o qədər də yox. Və onun bilirsiniz ki, Xumeyninin o yazdığı risalədə başdan ayağa seksual üzərində qurulub, az yaşlı uşaqlarla bağlı verdici, çirkin bəyanatlar filan, yəni doğru düzgün adam olmayan nə qədər insanın ölümünə hökm verdi. İndi rəqəmə gəldikdə, burada İran 3000 rəqəmi boyununa alır. Amma Birləşmiş Millətlər Təşkilatı 4482 nəfər uzun tədqiqatdan sonra təsdiq eləyib ki, 3 günün ərzində edam həyata keçirilib. Tehran evin zindanı və ayrı-ayrı şəhərlərdə öldürdükləri, edam etdikləri adam, əlbəttə hamısını asmayıblar, çoxun güllələyiblər. Və bu güllələnənlər, edam olunanların hamısı bunları gətirib müxtəlif yerlərdə kütləvi məzarlıqda bastırıblar, dəfn eləyiblər ki, yaxınlarda istədilər, bu rəisinin indiki Cumhurbaşqanlığı zamanında istədilər, ora bir əl gəzdirib, izləri itirələr, o ölənlərin anaları, ataları töküldülər, qoymadılar və məsələ böyüdü. Hatta Birləşmiş Millətlər Təşkilatının bəyanatı var bu məsələ ilə bağlı. Ona görə də bu xalq mücahidləri özləri deyir ki, bu edam 10 mindən çoxdur. Burada əqəliyyət də var, fədailər, dedim ayrı-ayrı bu sol düşüncəyə malik olan çoxlu partiyalar, təşkilatlar var idi. Onların əksəriyyətini apardılar, o formada edam etdilər. Birbaşa bu Xumeyninin əmri ilə həyata keçirilən rəisinin icra, rəisi ona görə icra etdiyi üçün, bu məsələyə dedim təkid etdiyi üçün və rəisinin adı bu məsələdə daha çox hallanır. Hətta rəisi bu yaxınlarda harasa hansı ölkəyə getmək istədi, sonra gedə bilmədi, ləğv elədilər, çünki getdilər o ölkə, o ölkənin adı yadımdan çıxıb. Onun qarşısında etirazlar keçirdilər ki, bu həbs olunmalıdır. Interpol çox güman ki, onu həbs edəcəkdir. Çünki hal-hazırda onun barəsində tədqiqat bitməyib. Bəşəriyyət əleyhinə cinayətdə ittiham olunur. Hətta bunların bir o qətillərdə iştirak eləyən evin zindanında, təəssüflə adı indi bu dəqiqə tam yadımda deyil, amma onun məhkəmə prosesi Fransada gedir. O adamı, onun yaxın dostları bir ustalıqla neçə il bundan qabaq onu çəkib gətirib Avropaya. Avropaya gətirəndən sonra onu Avropadakı bu Interpol tərəfindən həbs eləyib, indi Fransada onun məhkəməsi gedir. Və orada ölənlərin bacısı, oğlu, uşağı qalırlar da, hər halda qaçıblar, canlarını götürüb Avropada məhkəmədə şahidlik edirlər. Ki, hansı formada bu edamları həyata bunlar keçirirmiş. Ona görə bu real bir həqiqətdir. Bu məsələni örtbastır eləsələr də, amma Ayətullah Müntəziri bunu açdı və buna görə də Ayətullah Müntəzirinin oğlunu həbs etdilər, zindan kəsdilər, 10 ya 12 il barəsində zindan hökmü çıxartdılar, sonra bunu azadlığa buraxdılar bu şərtlə ki, qalan videoları və səsləri, səs qeydlərini yaymayacaqsan. O da indi hal-hazırda azadlıqdadır və onları da yaymır. Müntəziri çox məsələlər danışıb, çox cinayətlər danışıb və Müntəziri ondan sonra, o edamdan sonra artıq orada qalmadı. Daha doğrusu Xumeyni deyilənə görə onu əzl etdi. Yəni o dedi ki, bu artıq biz bununla çalışa bilmərik, bu İslam'a qarşıdır. Siz təsəvvür eləyin. Ona görə də onu ev dustaq elədi və Xumeyni özü öldü. Xumeyndən sonra illərlə o yaşadı. 5-6 il bundan qabaq Müntəziri də, Hüseyin Əli Müntəziri də rəhmətə getdi və o səs qeydləri onun oğlu zaman-zaman indi onu yayır. Əgər qalanları da yaysa, çox cinayətlər var 42 ildə və onu əlbəttə biz bilirik, media bilir, dünya da bilir, amma bir var özləri danışa. Onun üçün bu qədər önəm və əhəmiyyət daşıyır, özləri ifşa edir. Ona görə də mən istədim ki, niyə rəisinin adı çox bu edamlarda hallanır, onun səbəbi bundan ibarətdir. Biz təkrar yenə də mollaların, yəni bu şüuri rejimin cinayətlərinə zaman-zaman qayıdarıq ki, daha necə, hansı formada cinayətlər həyata keçiriblər. Təşəkkür edirəm bir daha Kanal 3 əməkdaşlarına və bütün seyircilərinə. Var olun, sağ olun.